Ay salamlar. Hər vaxtınız xeyirli uğurlu olsun. Gün orta saat 2-yə doğru gedəndə deməli ARB-dən yaşamaq gözəldirin vaxtıdır. Canlı yayındayıq və Alliance-ın proqramını bu dəfə də Sonal Məmməd və Murad Əşmov təqdim edir. Hər vaxtınız xeyirli olsun. Bütün tamaşaçılarımızı salamlayırıq. Uğurlu gün arz edirik hər birinizə. Bugün çox önəmli mövzulardan danışacağıq. Diqqətiniz bizdə olsun və proqramımızı sonuna qədər izləyin. Bugün elə bir sistemlə danışacağıq ki, o sistemin orqanizmimizin aid olmadığı bir nöqtəsi yoxdur. Və hətta deyir ki, onu açıb dünyanın ətrafına sarsa, neçə qat dünyanı belə dolaşmaq olar? Bəli, səhv etməmsə 96 min kilometr uzunluq eləyir. Yox, ölçməmişim, yalan deyirəm. Yox, tibb işçiləri belə deyirlər ki, ümumi ölçüsü, yəni uzunluğunu götürsək, bu qədər olur. Hətta bəzi adamlar var ki, onlarda bunu açan bütün qalaktikanı belə dolaşmaq mümkündür. Yəni, bugün biz damarlardan danışacağıq, damar problemlərindən danışacağıq. Adətən, son vaxtlarda nədən danışırılırsa, hansı mövzu müzakirə olunursa, damar tutulması burada problemlərdən biri olaraq ortaya çıxır. Ayaqda damar problemi, orqanizmdə bədəndə damar problemi, ürəkdə damar problemi, hər yerdə damar problemi. Ayaqlarda. Damar problemindən biz bu gün müzakirə aparacağıq. Çox dəyərli qonağımız var. Birazdan studiyaya dəvət eləyəcəyik və bütün suallarımızı o cavablandıracaq. Bir sözlə, tamaşaçılarımızın diqqəti bizdə olsun. Əgər sizin də hər hansı bir damarla bağlı probleminiz varsa, hal-hazırda onunla bağlı problem yaşayırsınızsa, bir əməliyyat keçəcəksinizsə, bax, diqqətli olaraq bizi proqramımızın sonuna qədər izləsəz, yəqin ki, siz də bir çox suallarınıza cavab taparsınız və studiyamızda öz işini bilən mütəxəssislərdən biri olacaq. Çoxlu suallarımız var, doktorumuz çoxlu suallarımıza aydınlıq gətirəcək və sizin də suallarınıza cavablandıracaq, sözsüz. Şəhər nömrəsi 0-2-585-35-15 nömrəmizdir, buyur. İnteraktivli bir sualımız var, onu indiyən elan edək. Damarla bağlı problemin səbəbləri arasında çox şey deyirlər. Yaxşı, duz damar problemi yaradarmı? Adətən yağlı qidalar, nə bilim, qoyun əsindən başlayırlar ki, bunlar damarı tutur, damarda bu problemi yaradır, xolesterin belə gəldi, belə yetdi. Duz damar problemi yaradarmı? Bəli, xeyl, bilmirəm deyəm. Cavab yazıb yollaya bilərsiniz, 81-84 bizim xəttimizdir və biz bütün bu məsələlərə həkimlə aydınlıq gətirəcək ki, söz nəsil mənasında damarın evini yıxan nədir? Varikoz niyə qadınların xəstəliyi hesab olunur? Ağır fiziki işlə məşğul olanlar və trenajor zallarında idman eləməyə adət eləyənlər, siz də təhlükədəsiniz. Daha kimlər risk qrupuna daxildir? Deyirlər ki, qidalanmamız bizim damarlarımıza çox ciddi təsir göstərir, xüsusilə də yağlı yeməyimiz, heyvan mənşəli yağlar. Doktorlar tez-tez bu sözlərin, bu cümlələri, bu ifadələri işlədirlər və artıq insanların içində yağlara qarşı bir xof yaranıb və düşünürlər ki, belə deyək, yağ yesək mütləq damarlarımız tutulacaq, yoxsa hansı yağları yiyək, ümumiyyətlə, necə qidalanaq, yəni damarlarımızın sağlamlığı qidalanmamızdan bu qədər masılıdır. Yəni, hər şeydən artıq insanlar ehtiyat eləməyə başlayıblar ki, onu yemə damar tutacaq, bunu yemə damar tutacaq. Yəni, xolesterin sözü bir, belə deyək, xərçək sözünün yanında dayanıb artıq, qorxur insanlar. Niyə? Həqiqətən bu qorxulu bir şeydir, yoxsa sadəcə olaraq insanlar köyə düşüblər? Ya da ki, bəzi mütəxəssislər bəlkə də bizi daha çox həyəcanlandırırlar bu ilə bağlı. Buna hamısını aydınlıq yetirəcəyik biz. Çox dəyərli qonağımız olacaq. Dəvət edəcəyik studiyaya və suallarımızı verəcəyik. Kimin damarla bağlı üzləşdiyi problem varsa, damar tutulmasını yaşayırsa, bunun əlamətlərini sadalayacaq. Özünüzə görsəniz, narahat olsanız, hansı əlamətdən şübhələnsəz, sizin suallarınızı eşitməyə hazırıq. Bir daha telefonumuzu deyirik 012-585-35-15 və canlı yayımızın bu əlaqə vasitəsi tamamilə ödənişsizdir. Heç bir əlaqə vasitə çıxılmayacaq. Şəhər telefonda buyurub zəmrə bilərsiniz. Qonağımızı alqışlayaq. Damar cərrahı David Kobaxidzi, Tümen Dövlət Tibb Akademiyası və Tiflis Dövlət Tibb Universitetini bitirib, Belarus Tibb Akademiyasında magistr, ordinatura təhsil alıb. Müxtəlif illərdə Gürcüstanın aparıcı tibb müəssisələrində çalışıb. Aşağı ətrafların varikozu ilə bağlı açıq və endovasal əməliyyatlar, qarın və döş aorta anevrizminin açıq əməliyyatı, aortanın endoprotezləşdirilməsi, aşağı ətrafların ablitasiya olunmuş aterosklerozunun açıq, həmçinin endovaskulyar cərrahiyyəsi ilə məşğul olur. Gürcüstanın Angioloq və Damar Cərrahları Assosiasiyasının üzvüdür.
David Kobakhidze. Hoş geldiniz. Hoş geldiniz. Her vaxtınız xeyir olsun. Сегодня мы поговорим о различных артериальных и венозных патологиях, которые встречаются у населения, в частности, у нашего региона, в Кавказе. Для начала мы поговорим о венозной патологии, если можно. Tabii ki. Bugün bizim aşağı ətraflarımız venalarında, vena damarlarında patologiyalardan danışacağıq. Bu patologiya bizim regionda və Qafqazda, ümumiyyətlə Qafqazda bizim regionda daha çox təsadüf edir. Niyə daha Ancaq, çox? Üzr istəyirəm, bir şeyi aydınlaşdıraq tamaşaçılarımız üçün, sonra suallara keçək. Biz adətən çoxlu sayda damar mütəxəssisləri studiyamıza dəvət edirik və onların arasında cərrahlar var, müalicə həkimləri var, eyni zamanda fliboloqlar deyə sizə təqdim elədiyimiz mütəxəssislər var. Mən istəyirəm, doktorumuz öz peşəsi barəsində bir az məlumat versin tamaşaçılarımıza ki, o hansı problemlərlə məşğuldur? Organizmdə hansı problemləri... çoxlu damar var. Bəli, çünki damar Yox, bizim hər yerimizdə var. Yəni, hansı işlərlə məşğuldur, doktor? Hansı problemlə aradan qaldırmalı? Хорошо. Значит, профессия сосудистого хирурга предполагает того, что он будет делать весь спектр операций на сосудах. Damar cərrahının peşəsi, ixtisası ondan ibarətdir ki, o damarlarda bütün növ cərrahi əməliyyatları aparır. Как при венозной патологии, так и при артериальной патологии. Həm venalarda patologiya olduqda, həm arteriyalarda patologiya olduqda. Yəni, damarlar, istər arteriyalar, istər venalar, harada bir tutulma varsa, harada bir narahatlıq varsa, harada bir daralma varsa, harada bir bağlanan bir yer varsa, oradan qan işləmirsə, sizin vəzifəniz həmin nahiyədə qan gediş-gəlişini bərpa eləməkdir. Doğru mu? Да, так и есть, но при венозной патологии, там, если можно, я вам покажу. Значит, главная проблема при венозной патологии, я сейчас рисую венозную стенку, да? Значит, вена дамарды. Вот эта стенка вены. Кровь передвигается, значит, снизу вверх. Для того, чтобы эта кровь, она вниз, обратно не спускалась по сосудам, у венозной стенки есть такие клапаны. При венозной патологии, поражаются эти клапаны, и они уже не могут кровь останавливать, и чтобы она наверх шла дальше. Случается такая ситуация, что вот этот клапан, больше не выполняет свою функцию, и эта кровь, которая должна была подняться наверх к сердцу, она спускается обратно вниз. Из-за этого... Клапан фәалиятни yerine yetirmədikdə, фәалияти позулдукта, артык yuxarı, ürəyə doğru gedəsi qan aşağı istiqamətdə hərəkət edir. Из-за увеличения давления в венозной стенке эта вена начинает раздуваться. Və burada təzyiq artdığına görə венаның divarları, damar divarları genişlənməyə başlayır. Тех вен, которые, по идее, они должны быть под кожей, да, и не должны быть видны вооруженным глазом. Но из-за вот этой патологии, значит, у нас случается то, что мы называем варикозной болезнью ног. Нәтиҗәдә без görmədiyimiz damarlar, vena damarları, yəni adətən biz onları görməli deyilik, onlarda genişlənmə yaranır və o damarlar çölə çıxır və buna biz varikoz genişlənmə deyirik, genəlmə deyirik. Эта варикозная болезнь может привести к разным осложнениям, которые в том числе и тромбозу глубоких вен, тромбозу самой вот этой варикозной вены. Также из-за того, что там застаивается эта кровь, нарушается циркуляция крови собственно того региона, где находятся эти варикозные вены. И там часто образуются трофические язвы.
Нәтижеде, орда йығылан кан, яғни дамарларны, дамарларды кеңішлендірер, ве бұның да даха жиди нәтижелері ола білер ки, демек, тромбозлар ярана білер, үмумиятлі дәрін венаның тромбофлебиті ярана білер, ве дигер ағыр нәтижелері кәтіріп чығарда білер. Яхшы, инде, үзір істерім, біз дамар жарахынан müzakirə edəcəyimiz məsələ sırf venaların problemidir, yoxsa venalardan yanaşı arteriyalarda da özünü göstərən problemlərdən biz bugün danışa bilərik. Yəni, bizə baxan insanlar yalnız vena probleminə əziyyət çəkənlər olmalıdır, yoxsa arteriya problemini yaşayanlar da ola bilər? Нет, нет, нет. Arteriyalni problemi, они гораздо более, значит, больше по объему, поэтому я думаю, что сначала расскажем про венозную патологию, а потом я дальше переключусь на артерияда olan problemler daha genişdir, daha çoxdur. Ona görə də mən belə hesab edirəm ki, əvvəl venalarda olan patologiyalardan danışaq, sonra isə arteriyalarda. Gəl belə eləyək də onda. Biz vena problemlərini danışacağıq, arteriya problemlərini danışacağıq. Bu öz yerində verilişimiz maşallah 1 saat yarım var. Və söhbətimiz olacaq, suallar olacaq. Mən bir balaca məlumat vermək istəyirəm. Bizdə bir viktorina da eləyirik. İndi əyləşin zəhmət olmasa. Və bugün bir daha xatırladaq, bizim qonağımız Qoça İnqor Okvadının Yüksək Texnologiyalı Universitet Klinikasından David Kobaxidzədir. David Kobaxidzə damar mütəxəssisi. Damarlar niyə tutulurlar? Ya da damarların içərisində hansı istənilməyən proses baş verir? Və niyə baş verir? Əlamətlərini sadalayacaq. Venalarla bağlı sadaladıq. Əslində, biz bir neçə gün əvvəl məsələ venoz problemlərdən danışırdıq və bu barədə insanların acı da olsa məlumatı var, amma arterial o problemlər barəsində insanlar daha az məlumatlıdırlar. Burada səbəblər nədir, əlamətlər nədir və s. Biz bir viktorina elan eləmişdik ki, Bakıya Keloğlan müzikalı gəlir Türkiyədən Ankara Teatrının iştirakı ilə və bir sualımız var idi ki, o sualı cavablandıran şəxs bizdən ora bilet qazanacaq. Oktyabrın 22-sində Heydər Əliyevanın sarayda keçiriləcək. Və o sualı mən yenə təkrarlamaq istəyirəm ki, tibb üzrə ilk Nobel mükafatının sahibi kim idi? Bunu zəmru bizim telefonumuza deyə bilərsiniz, ya da ki, bizim qaynaq xəttimizə yazıb yollaya bilərsiniz, ya da ki, bizim Facebook səhifəmizdən inboxuna yazıb yollaya bilərsiniz, yaşamaq gözəldirin. Və ilk doğru cavabı bildirən izləyici, biz o müzikla biletləri təqdim edəcək, övladları ilə bərabər gedib izləyə bilər hər kəs, övladlarına para bilər daha doğrusu. İndi biz istəyirəm ki, qonağımız gələ, məsələ, Qoça İnqor Okvadında Yüksək Texnologiyalı Universitet Klinikası haradır, bir görək. Və ondan sonra da suallarımızı verək, reklam fasiləsində olacaq bu arada. İllərlə davam edən xəstəliyinə mübarizə aparırsınız, artıq xərc çəkməyə və vaxt itirməyə dəyməz. Gedəcəyiniz tək ünvan, Qoça İnqor Okvadına, Yüksək Texnologiyalı Universitet Klinikadır. Burada ən müasir avadanlıqlar, ağıllı robot texnologiyaları, böyük qan bankı, rəqibsiz laboratoriya və peşəkar tibb personalı sağlamlığınızın keşiyində dayanacaq. Qoça İnqor Okvadına, Yüksək Texnologiyalı Universitet Klinikasında bir çox xəstəlik tamamilə sağaldılır. Ünvan Gürcüstan, Tiflis şəhəri, Sinandali 9. Artıq çəki, yastı pəncəlik, ayaqların uyuşması kimi hallar varikoz xəstəliyi yaradarmı? Hündür və yastı davan ayaqqablar qadın sağlamlığına zərər vurur. Ayaqqabı seçərkən nəyə fikir verməliyik? Bax, bugün biz David Kobaxidzə ilə damarda özünü göstərən bütün problemləri müzakirə edəcək. Yeri gəlmişkən də həkimimiz Tiflisdə yerləşən Qoça İnqor Okvadına Yüksək Texnologiyalı Universitet Klinikasından bura təşrif buyurub. Və bir məlumatı deyək, yaşamaq gözəldir izləyicilərdən. Qoça İnqor Okvadına Yüksək Texnologiyalı Universitet Klinikasından çox əla bir şans var. 10%-li endirimlə siz burada olan xidmətlərdən yararlana bilərsiniz. Yalnız 055-475-5505 WhatsApp nömrəsində öz probleminiz, xəstəliyiniz, narahatlığınız barədə yazmaqla və öz əlaqə vasitələrinizi qeyd eləməyi unutmursunuz. Detallı yazırsınız və bizim operatorlar sizinlə əlaqə saxlayacaqlar. Təşəkkür edirik Qoça İnqor Okvadına Klinikasına. İndi biz damarlarla bağlı ətraflı danışacağıq. Nə sualınız varsa işləməyə hazırıq. 585-35-15 şəhər telefonu sizin üçündür.
yüksək səviyyəli Gürcüstan klinikalarının xidmətlərindən yararlanmaq istəyənlərə Yaşamaq Gözəldir-dən unikal təklif. ARB televiziyası adından tibb məsələlərinə müraciət edən hər kəsə 10% indirim fürsəti. Pulunuza və vaxtınıza qənaət üçün transfer xidməti də təklif edirik. Sadəcə 055-475-5505 nömrəli qaynar xəttimizə zəng etməklə qeydiyyatdan keçin və klinikaların endirim kampaniyasından yararlanın. Elə indi 7 gün 24 saat xidmətinizdə olan 055-475-5505 nömrəli qaynar xəttlə əlaqə saxlayın və 10%-li endirim əldə edin. Hə, bax bu vena problemlərindən bir balaca danışdıq və o klapan probleminin, klapan da deyək, hə, onun yaratdığı nəticə venanın genişlənməsi, qanın geri qayıtması, qanın geri qayıtması, yığılması və həmin nahiyədə problemin olması, bundan danışdıq. İndi arteriyalarda və ümumiyyətlə qan damarlarında fərq etməz venadır, arteriyadır, problemlərin səbəbi nədir? İnsanın qidalanmasıdırmı? Çox oturaq işdə işləməsidir mi? Maşın sürməsidir mi? Nədir? Это всё комплексно. Была на самом деле комплексно. Главная проблема в венозной системе – это как раз повреждение этих клапанов. Повреждение клапанов происходит вследствие того, что нарушается синтез коллагена. Есть такой белок, который из чего состоит вот как раз этот клапан. Из-за различных гормональных других слоев организма, значит, этот синтез этого коллагена, он нарушается. И, соответственно, повреждается этот клапан, который венозная стенка. Чаще всего он нарушается у женского пола. Çox vaxt bu qadınlarda təsadüf edir. Венозная патология. Чаще всего у женского пола. Вот как раз вот из-за гормональных сдвигов, которые у женщин чаще всего бывают. Çünki qadınlarda hormonal dəyişikliklər daha çox təsadüf edir. Возраста. Onların yaşından asılı olaraq qadın hallarından asılı olaraq. Большинство наших пациентов, которые приходят с венозной патологией, это женщины. Ona görə də bizə müraciət edən pasientlərin bir çoxu qadınlardır. Doktor, siz üzr istəyirəm, Murat, bayaq doktor hormonal sistem barəsində danışdı. Mən doktorumuzdan bir şey soruşmaq istəyirəm. Adətən xanımlar son dövrlə, ümumiyyətlə, bütün dünyada belədir. Artıq qəbul olunmuş bir şeydir. Doktorlar hormonal həbləri çox yazırlar müalicələrdə. Məsələn, sonsuzluq problemində ya da ki, xanımlar kontraseptivlərdən istifadə edirlər. Çoxlu sayda hormonlar, tərkibi hormonlarla zəngin olan. Bunlar da öz növbəsində damar problemləri yaradırmı? Yəni, söhbət həblərdən gedir, hormonal həblərdən. Eyni zamanda hamiləliyin qarşısını alan kontraseptiv. Yəni deyim də onun mən açıqlamasını deyirəm mən. Разумеется, они влияют, но Әлбәттә, onların təsiri var. Как таковых исследований по вот влиянию контрацептивных или других гормональных препаратов, которые могли бы точно таких исследований пока в мире нет. Но, разумеется, любой препарат гормональный оказывает влияние на весь организм, поэтому различные осложнения или какие-то побочные действия всегда возможны при такого рода препаратах. Bir mənalı olaraq bildirmək olmaz ki, yəni, əgər hamiləliyə qarşı hansısa hormonal preparatlar istifadə olunursa, bu sizdə vena problemləri yaradar və yaxud da başqa problemləri yaradar. Yəni, bu dəqiq araşdırma nəticəsi deyil. Yoxdur, yəni araşdırma yoxdur. Yaxşı olay ki, belə bir araşdırma olardı. İndi maraqlı bir şey var ki, siz bayaq qeyd elədiniz ki, vena ilə bağlı problem, ümumiyyətlə, damarlarla bağlı problemlərin kökündə çoxlu səbəblər dayanır. Kompleks, yəni burada yemək içmək, həyat tərzi və s. burada səbəbləri göstərdiniz. Yaxşı, niyə adətən artıq çəki, yağlanma, piylənmədən əziyyət çəkən insanlarda damar problemləri özünü göstərir? Yəni, sırf onda damar problemlərinin başlıca səbəblərindən birisi yağ və piydir mi, artıq çəkidir mi? Onda əsas səbəb olaraq bunu mu göstərə bilərik? Основной причиной сосудистых заболеваний является то, что человек из-за своего ритма жизни, из-за своего питания, из-за различных
внешних факторов, мюхтелиф, да? Харчи факторлардан. Плюс еще генетическая предрасположенность. Заболеваниям сосудов, в том числе вен, генетическая предрасположенность играет очень важную роль. Вена дамарларных хастерлигарында генетик волокон на молекулярном уровне. Генетика предрасположенность. Закладывается на генетическом уровне. И какой-то дефект вот, в строении вот этого коллагена, да, он коллагенин голошунда олан херанси бир дефект в возрасте у человека, да, очень большая вероятность того, что будет артык, сосудистая патология. Ондан деир ки яш кечтикче мутлак дамарларда херанси бир патология олачак. Яхшы. Онда эгер генетик меселен бу проблем өтүрүлүрсе, анасында варса, ненесинде варса, я да ата тарафта варса, ферк этмез да, яны хардан келирсе генетик өтүрүлүрсе. Bu problemler adeten en tez hansı yaşta özünü gösterir? U женщин чаще всего проявляется при беременности. Kadınlarda en çok hamilelik zamanı. При беременности, при после беременности, когда идет нагрузка на венозную систему из-за того, что плод значит давит на венозные сосуды там. И способствует тому, что кровь застаивается вена дамарларында сыкылма кетет ве она göre de orada təzyiq çoxalır. Damarlarda təzyiq çoxalır. Ona görə də bu problemlər yaranır. Əslində Murad bayaq maraqlı bir sual ünvanladı ki, əgər insan çəkilidirsə, onun damarlarında bir problem yaranırmı deməkdir? Yaxşı doktor. Arıq insan, insanın çəkisinin az olması o deməkdir ki, onun damarları təmizdirmi? Onun xolesterini yoxdurmu? Heç bir problem olmazmı? Yəni arıq insanda ola bilərmi ki, məsələn, damar problemi yaşasın? Məsələn, ideal arıq, arıq deyəndə ideal çəki malik olan insanında, yəni bədən çəki indeksi ideal. Məsələn, mən də. Да, конечно. Да, конечно. Абсолютно, абсолютно, абсолютно. То есть, у меня было много пациентов, абсолютно. Бәли, әлбәттә ки. Нормально, нормально. Мәнем бир чок пациентләрем олып ки, нормал чәкидә, хәтта арык инсанлар бу хәстәлие тутулулар. Эта патология, она, конечно, коррелирует с весом, потому что гораздо больше нагрузка идет на венозную систему. Но это совсем не обязательно, что у человека с большим весом должна быть проблема с венозным вирусом. Людей, у которых страдают ожирением, у них чаще всего проблемы с артериальной системой. Adeten kök adamlarda, yani vena damarlarında yok, arteriya damarlarında daha çok problemler olur. Поэтому, если можно, я скажу, значит, вкратце, значит, риск факторы при варикозной болезни для того, чтобы человек знал, к чему, допустим, готовиться. Ну, генетическое мы уже назвали. Мен сізе демей істейдем ки, риск хансы инсанларда даха чоқдыр. Это также есть риск фактор при варикозной. Демек, кадын олмақ риск факторыдыр. Hamiləlik, sidячий или стоячий образ жизни, oturak, hayat tərzi, на работе, когда dayanmak, человеку приходится много часов либо стоять, либо сидеть на одном месте. Это также является insan, большим ya, риск-фактором. Durursa, потому что oturursa, вена – это сосуд, и когда человек на одном месте стоит, значит, damardır. Кровь очень плохо движется insan uzun снизу вверх, потому что венозная кровь собирается на руках, на ногах и идет в сердце. Оттуда из сердца в легкие. Потом кан, вот такая вот ürəyə doğru istiqamətlənir və ürəkdən də ağciyərə gedir. İndi maraqlı bir şey var ki, mütəxəssislər adətən deyirlər ki, insan orqanizmi mükəmməldir. Amma yaxşı, mükəmməldirsə, otururuq bir dərd, ayaq üstə dururuq bir dərd. Yəni, neyiniyək? Əslində bir serial var idi əvvəllər, o yadıma düşdü. Muciddin abi var idi, əgər yadınızdadırsa. Muciddin abi həmişə tez-tez baş üstə dayanırdı. Belə mi dayanaq? Tərsinə dayanaq, deyirsən? Tərsinə. Səhər belə alışım gələ. Нужно вести активный образ жизни. Под активным образом жизни я подразумеваю это прогулки на свежем воздухе, это здоровый сбалансированный сон, нормал, сагвам юхну назерде тутуран, ве гидаламаны, дюзгюн гидаламаны назерде тутуран. Yani diyorsunuz ki, 21. əsrdə herkesten uzak olan hayat tərzini deyirik. Yani. Belə çıxır da. Yazma.
Я знаю. Мы сами доктора, значит, без хакимлер özümüz de. В форс-мажорном ритме живем, поэтому. Беда ритмде форс-мажор ритмде yaşayırız. Поэтому. Да, gösterişlerde. Если человек есть возможность, он должен следить за своим здоровьем, потому что Ancaq yenə də insan öz sağlamlığına hələ bizim xoşbəxtliyimizə baxın. Biz ya məcburuq tam ayaq üstə dayanmağa, ya da məcburuq tam kompüterin qarşısında oturmağa. İkisi də bizdə var. Necə xoşbəxtlik. İkisi də bizdə var. Oturaq desəz oturaq, ayaq üstə desəz ayaq üstə. Canlı yayında öz üzərimizdə test aparırıq əslində. Hamısı sizin üçün. Nəticəsində baxarım görək nə olacaq. Gəlin, izləyicimiz var. Eşidək zənginim. Alo. Alo. Sağlıq xanım. Salam. Bəliniz şirin, buyurun. Hər vaxtınız xeyir olsun. Vaxtınız xeyir. Buyurun, eşidirik sizi. Mən sual vermişdim ki, doktordan öyrənim. Bu xəstəliyin müalicəsində, müayinəsində yaş həddi varmı? Mənim yaşım 75-dir. Sağlıq xanım, varikozdan mı danışırsınız? Varikoz damarlardan aşağı ətrafımda tutulmalar var damarlarda. Amma mən həkimə getmişəm, Doppler eləyib, rəngli Doppler deyib, normalni venalarında qan axır. Ancaq venamda qan axmağınla aşağı ətrafımda, topuğumda, ondan sonra baldırımın hər yerində tromblar var, tutulur. Üzdən görünür, eləmi? Sualınız varmı? Üzdən görünmür, dərinliklərdədir, xırda damarlardır. Ayağımın üstü barmağıma qədər hamısı bax eləncək. Значит, ситуация какая? Если у нее, у пациента проблема с венами, то доплер бы показал, значит, либо недостаточность клапанов. Onda доплер göstərməliydi, клапанда olan насазлықлары. Да, также нужно спросить у пациента, что его беспокоит, какие у него симптомы. Sizdə hansı əlamətlər var? Sizin nə narahat edir? Alo. Alo, sizin nə narahat edir? Hansı əlamətlər var sizdə? Siz mənlə danışırsınız? Bəli, bəli. Xanım, tərcüməçimiz sizə doktorun sualını verməli. Mənim əlamətlərim odur ki, uje neçə ildir mən yeriyə, ayağımı yerdən qaldıra bilmirəm. Güc yoxdur ayağımda. Yerimədə, hə, problem var. Aha. Yerimədə, bəli, yeriyə bilmirəm. Pasiyyə xəstəsi olmuşam. Əhda. Значит, Təşəkkür edirik sənginizə görə. Çox sağ olun. Это тот случай, когда нужно дифференцировать патологию. Да? Значит, очень часто ко мне приходят пациенты, которые говорят, что вот, доктор, я... Çox vaxt mənim yanıma pacientlər gəlib deyirlər ki, həkim, mən otura bilmirəm. Gəzə bilmirəm. Не могу ходить. У меня болят ноги. Mənim ayaqlarım ağrıyır. Я когда спрашиваю, начинаю расспрашивать. Mən soruşduqda, daha dərindən sorğu-sual etdikdə. Главная проблема в распознавании патологии – это сосудистая или какая-то другая патология. Əsas problem ondadır ki, düzgün ayırt edəsən ki, bu problem damarlardadır, yoxsa başqa bir xəstəlikdir. Sam начинает считать, что у него проблемы с сосудами. İnsan özü qənaətə gəlir ki, onda problem damarlardadır. Приходят с патологиями. Ancaq ən çox problemlər, yəni onurğada olan problemlər olur. İza грыжи позвоночной или остеохондроза. Yırtıqları, остеохондроз нәтиcəsində. Нервы. И из-за этого человек чувствует боли. Və nəticədə insan aşağı ətraflarında ağrılar hiss edir. При венозной патологии, как правило, нету патологии олдуқда, боли нет. Есть тяжесть в ноге. Çox ağrılar olmur. Ayaqlarda ağrılıq. Düşmə mi? Анемия? Гыч олмалар? Нет, не анемия. Гыч олмалар? Yəni, belə deyək, biz xanımıza onu mən vurguluyum, bir daha çatdıraq. Yəni, ayaqda əgər ağrı baş verirsə, bu təkcə damardan dolayı yaranan bir ağrı demək deyil. Ayağı qidalandıran sinirləri bayaq həkimimizin vurguladığı kimi. Əgər onurğanızda bir yırtıq problemi varsa, bu da sizin ayağınızda narahatlıq yaşada bilər. İndi ətrafı danışacaq, biz qısa bir reklam fasiləsinə ayrılacaq və bizə təşkilatı dəstək olan qurumlar var. Onlara da bir təşəkkürlər buradan deyirik. Hormonal dərmanların qəbul edilməsi varikoza səbəb olarmı? Müasir tibbdə bu problemin hansı müalicə üsulları mövcuddur?
Varikoz corabları ne kadar efektifdi? Az sonra bileceksiniz. Deyir, ürəyimidir, qucaqlayı dayanmışam deyir. Hə, təsəvvür eləyin bu boydur. Bu orqanizmimizin yarısı boydadır. Bu boydur. Samirin ürəyidir deyir. Samir sonan həyat yoldaşıdır. Arıq oğlandı, 120 kg. Özünə görə ürəyidir. Deməli, tək ürəyiniz yeniş olsun. Sözün yaxşı deyil, mənada. Yaxşı məcazi mənasındadır. Yəni hərfi mənasına yox. Yəni. Bugün biz studiyamızda Qoça İnqorov Pradna Klinikadan məhz doktor Davide qonaq eləmişik və biz damarlarda özünü göstərən problemləri müzakirə edirik. Damarlarla bağlı nə sualınız varsa eşitməyə hazırıq. Doğrudur, biz əlamətlər sadaladıq, amma hər əlamət o demək deyil ki, sırf damarla bağlı problemdən xəbər verir sizə. Bayaq həkim çox əla vurguladı. Yer gəlmişkən çox əla bir kampaniyamız da var. Bir izləyirik, sonra ətrafı davam edəcək burada. Yüksək səviyyəli Gürcüstan klinikalarının xidmətlərindən yararlanmaq istəyənlərə Yaşamaq Gözəldirdən unikal təklif. ARB televiziyası adından tibb müəssisələrinə müraciət edən hər kəsə 10% indirim fürsəti. Pulunuza və vaxtınıza qənaət üçün transfer xidməti də təklif edirik. Sadəcə 055-475-5505 nömrəli qaynar xəttimizə zəng etməklə qeydiyyatdan keçin və klinikaların endirim kampaniyasından yararlanın. Elə indi 7 gün 24 saat xidmətinizdə olan 055-475-5505 nömrəli qaynar xəttlə əlaqə saxlayın və 10%-li endirim əldə edin. Biz davam edirik. Bu arada мебелimiz de təmiz olsun, damarlarımız da. Bu çox önəmlidir. Давайте поговорим насчет лечения варикозной болезни, как и любая другая патология. Она подразумевает как консервативное лечение, так и оперативное лечение. Консервативное лечение включает в себя целый ряд венотоников, эластической компрессии и является временным средством до того, как человек примет решение об оперативном лечении. Оперативное лечение бывает двух типов. Это открытая операция, которая является уже проверенным и достаточно хорошим средством для лечения этой болезни. А есть также закрытая операция, эндовазальная лазерная коагуляция вен, ЭВЛК, так называемая, которая подразумевает внутрисосудистую коагуляцию вены. Коагуляция – это сжигание, по сути, вены изнутри, для того, чтобы в дальнейшем не было никаких рецидивов. Mən üzr istəyirəm, doktor, yəni onu biz göstərəcək olsaq, deyək ki, bu venadır, eləmi? Bu buradan genişləndi, eləmi? Siz onu bir şeylə, yəni buradan belə yandırırsınız, nəyirsiniz, bu yapışır və vəssalam, yox olur. Təcrümə ehtiyac yoxdur, doktor başa düşdü. На сегодняшний день достаточно много фирм, достаточно много производителей, которые выпускают это. И фирмалар бар, истейсал эдиллер. В нашей клинике, значит, проводится эта операция путем радиоаблятора. То есть там не используется лазерный луч, а используется радиоволны. Механизм тот же. Значит, тепловое излучение направляется в нужную стенку, и таким образом она склеивается и больше там ничего. Orada yapışma baş verir ve hastalık aradan, проблем aradan kaldırılır. Безопасная. Çok tehlikesiz lazım geldi. И человек сразу после операции на своих двоих ногах идет домой. Əməliyyatdan sonra insan öz iki ayağında evinə gedir. Anesteziya, yəni narkoz olmur, yerli narkoz olur. Venanın yandırılması zamanı. Ətraf hüceyrələr zədələnməsin deyə, orada onların mühafizəsi üçün tədbir görülür. İndi biz bu venada yaşanan problemlərin çarəsinə danışdıq. Əslində, geniş danışırsa olsa burada saatlar lazımdır, günlər lazımdır. Amma bir izləyicimiz telefon xəttində də eşidirik. Sonra da arteriyalardan, bir var ürəkdən gedən, ürəkdən qaydandan danışdıq, ürəkdən gedəndən danışacaq.
O damarlarda problemlərin səbəbi nədir? Qan aparan damarlar. Ərəstu müəllim telefon xəttindədir. Alo. Salam xanım. Salam, hər vaxtınız xeyir. Mənim həkimə bir sualım var. Mümkün. Buyurun. Məndə damarlarda əsas sol ayağımda, sağ ayağımda azdır. Demək, damarlarımda tromblar bu hadisə 25 yaşından belə inəcəm var. Bu tromblar. İndi son zamanlar məni incidir bu ayağımın dabanı probka kimidir. Axşamlar yiyəcəndə ayağım yizildir belə bəlkə. Elə bir probka olar, şampan butulkasından çıxarsa da elə çusta hissiyyət yoxdur, hissiyyət azdır. Ancaq o başqa o barmaqlarım zadım gizildir, axşam yatında məni çox incidir. Aydın, bir... Əsas sol ayağımdır. Yaşınız neçədir? Duflet elətdirmişəm, dedilər sizin venanda heç bir problem yoxdur. Həkim dedi, kəs sənin damarların məndə olaydı. Dedi, sənin damarların nasıl yaxşıdır deyil. Ancaq başqa xırda damarlar da, nə bilim, maddələ. Mən üzr istəyirəm, gəlin belə eləyək də. Həkimimizin əgər sualı varsa, indi həkim sualını versin. Bir sualınız var mı? Aydın mı hər şey? Bəli. Да, есть вопрос. Сколько метров вы можете пройти без остановки? Dayanmadan siz neçə metr məsafə fəth edə bilərsiniz? Əvvəl çox gedirdim, kilometrlərlə. İndi biraz yaşlıyam da, 76 yaşım var, indi biraz zəif mənim yerim. Allah ömür versin sizə. Bəli. Сколько? 5 metrə, 10 metrə, 100 metrə təxminən nə qədər? Yox, yox, çox gedirəm. O təxmin yoxdur, 100 metrə, 200 metrə. Ancaq cavanlıqda tamam həmişə ayaqüstə olmuşam, gəzmişəm. A potom astanavlivayetsa, potomu što boləyət ikranojni myşsi. Sonra dayanırsınız, çünki baldırlarınız ağrıyır. Baldırın, əzələləriniz ağrıyır. Baldırlarında ağrı yoxdur. Niyə? Daşlaşma olur, elə bərkliyir belə bərk. Sonra davanın kötü kimidir. Затвердение чего? Стопы? Стопы, стопы. Как? Асылları индидеш. Значит, чувствительность стопы только пропала. Первую очередь, когда есть сосудистая патология, значит, поражаются мышцы. Олмамағы, әзелерді, яғни патология оланда, әзелер задаленмір. Не идет в эти мышцы, человеку трудно начинает ходить. Кан әзелері яқшы іштен бірге. Через 100-200 метров у него начинаются боли в этих мышцах, и он вынужден останавливаться. Это первый симптом того, что у человека какие-то проблемы с артериальной системой. Когда у него начинают болеть мышцы после ходьбы. Если у человека нет болей в этих мышцах, то тогда можно на 80% уже исключить вот какую-то сосудистую патологию. В данном случае, когда у человека только анемия стопы, это опять же большей части неврологический симптом. Burada daha çox nevroloji əlamətlərdir. Это либо центрального генеза неврологическая, опять же, из-за позвоночника. Yəni, yeni mərkəzdən, onurğadan gələn səbəblərdir və yaxud yerli. Поверхностные нервы, у него, значит, диабета у пациента есть? Sizdə şəkər xəstəliyi yoxdur ki? Ərəsul mənim telefon xəttindədir. Şəkər xəstəliyi var bir, 10 ildir. Hə. Это диабетическая нейропатия называется. Это заболевание, когда нервные волокна. Также повреждаются сосуды. Я уверен, что если пациент придет и обследуется, то, скорее всего, какие-то повреждения сосудов у него будет. Но на данный момент у него нервы, потому что у него только анемия. Ama ben öyle hesap ediyorum ki burada daha çok sinir ağrılarıdır. Ему не трудно ходить, и значит у него мышцы не болят, икроножные, то это большей части нейропатия. Ангиопатия у него, скорее всего, тоже будет у пациента, и поэтому нужно комплексное лечение, чтобы в дальнейшем уже из-за этого сахарного диабета у него не случилась гангрена нижних конечностей. Это может как в случае нейропатии быть, так и ангиопатии. Поэтому пациенту нужно очень внимательно быть с этой патологией. Çox diqqətli olmalısınız, çünki sizdə şəkər xəstəliyinə əlaqədar sonra çox ağır nəticələr olar. Endokrinolog, nevrolog i angiolog. В этом случае должны, так сказать, работать в унисон. Əslində, hal-hazırda vəziyyəti, üzləşdiyi problem onu vaxt itirmədən getməyə məcbur edir. Yəni, hal-hazırda. Tez bir zamanda ayaqlı problemi aradan qaldırmaq lazım. Bayaq ayağın daşlaşması və s. suallar var idi.
Bizim burada auditoriyada izleyicilerimiz deyirlər ki, bizdir yatanda ayağımızda qıc olma olur. Sudur qa. Doktor haradasa bu barədə danışdı artıq, ancaq biraz yox, ətraflı məlumat verəndə. Daha geniş, daha geniş. Çünki çox insanda bu problem var. Qıc olma. Yatanda qıc olma. Xüsusən də baldır nayihəsində. Bu baldır nayihəsində olur. Hə, onu vurğulayaq. Hə, doğrudur. Hə. Бармақ доғы ки барығы? Нет, это в основном один из симптомов, который бывает при варикозном расширении вен. Веналарын варикоз генезинасында бір әламетлерден бірі де бұл әламет. Точно механизма не существует, но есть определенная корреляция, да, у человека, который... Значит, у которого часто бывают ночные судороги, да, ancak, у него очень часто обнаруживаются венозные какие-то проблемы. Geceler çok судорогалар, yani yığın gıc olmalar olan adamlarda, onlarda venalar, vena damarlarında patologiyalar olabilir. Yaxşı, bir de bu aslında belki de eyni problemdir, ama farklı sebeplerden yaranır. Bir de denizde, suda, soğuk suda özünü gösteren gıcı olma olur. Bu zamanda insanlarda böyle bir düşünce var ki... Tam izle napreženje mışsız происходит. Əzələlərin. Orada əzələlərin gerginliği nəticəsində spazmalar yaranır. İzle çrezmerного napreženje mışsız, когда ты плаваешь... Venos problem değil, bu vena problem değil. Когда в воде человек плавает, и у него, значит, судороги, это уже другое. Когда во сне, это уже... Yəni, üzən vaxtı, suda olan problemlər, bu başqa problemlərdir. 100% там какие-то проблемы есть, но зачастую так бывает, что человек, когда есть внутренние проблемы, у него часто беспокоят вот эти судороги. Доктор, siz ümumi, belə deyək, damar problemlərindən, belə deyək, damar problemləri üzrə mütəxəssis olduğunuzdan bu sualı sizdən soruşmaq istəyirəm. Migren deyilən baş ağrısı xəstəliyi var. İnsanların əksəriyyəti bu problemdən əziyyət çəkir, təəssüflər olsun. Bir dəfə efirimizdə nevropatologlarla migrendən danışanda belə bir ifadə işlətdilər ki, bəzən migren beyin damarlarının çatışmazlığı ilə səhv salınır. Yəni, ola bilər ki, orada əslində damar problemi var, ancaq onlar migren deyə bilirlər bu ağrını. Bu, venus problemdir beyində, yoxsa arterial problemdir, maraqlıdır və necə müayinə olunur? Значит, делается полное обследование, вообще, если сосудов происходит двумя путями. Либо это ультразвуком, либо КТ-ангиографией. В данном случае, значит, возможность интракраниального обследования сосудов очень ограничена, потому что для этого нужно специальную аппаратуру, которая обычно, если какие-то подозрения у невролога на какую-то патологию в голове, значит, делается КТ-ангиография, ну, с сосудистым контрастированием, если у него какие-то подозрения на наличие сосудистой патологии. Если же... делается без контрастирования сосудов, потому что ищут все-таки какое-то новообразование, по большей части, чем какую-то сосудистую патологию, либо аневризму, либо мальформацию сосудистую. Поэтому вот это уже от самого невролога и от его опыта работы. Асылыды невролога özünden, onun iş тәжрибәсеннән. О, пациенты не дәрәҗәдә başa düşür, bax, bundan asılıdır. Doktor, venalardan danışdıq. Venaların problemlərinin başında elə belə deyək də, onların funksiyalar durur ki, yəni orqanizmə belə deyək də, qanı tərsinə qaytarmaq məcburiyyətindədirlər və orada klapanlar var, bir müddətdən sonra klapanlar dözmürlər və genişlənib problem yaranır. Yaxşı, arteriyalar, arteriyaların ki, üzü aşağıyadır, yerin cazibə qüvvəsi nədir, hər şeydə bizi məcbur edir ki, aşağı gəlsin. Yəni, bunlar üçün belə deyək də, məcbur nəyəsə daşımaq problemi yoxdur, bunlar daha rahat qan aparmalıdırlar. Yaxşı, bunlarda niyə problem yaranır? Niyə arteriyada tutulma baş verir, ya tromb baş verir? Ümumiyyətlə, problemlərin səbəbi nədir arteriyada? Bundan danışacaq. Bundan sonraki hissəmizdə, qısa reklam fasiləsindən sonra mı? Olar mı? Qısa, çox qısa reklam fasiləmiz olacaq. Və yeri gəlmişkəndə bizə təşkilatı dəstək olan qurumlar var. Onlara mən buradan təşəkkürümü bildirirəm, sponsorlarımıza təşəkkürümü bildirirəm. Qısa bir reklam fasiləsindən ayrılacaq. Ondan dərhal sonra David Doktor burada bütün suallarımızı cavablandıracaq damarlar haqqında. David Kobakhidze, bizim
Qoça İnqar Akbadna Klinikadan gələn çox dəyərli qonağımız. Mövzumuz damar problemləri. Venadan danışdıq. İndi arteriyalardan danışırıq. Danışacağıq. Əgər sualınız olarsa bu barəsdə, təbii ki, yəni belə suallara işinə hazırıq bu öz yerində. Və indi keçirik arteriyadan danışırıq ki, arteriyada problemlər niyə yaranır? Səbəbləri nədir və hansı problemlər yaranır? İnsanlar da bunu necə hiss edirlər? Главный риск фактор для артериальной патологии, как я говорил, для венозной, это является женский пол, а артериальная патология по большей части это мужская патология. Да, если вена патологияларында бу риск факторы кадынлардыса, артерия патологияларында риск фактор кишилерди. Гормонального фона мужского. Орда, гормональ... Плюс мужчины гораздо большим процентном отношении употребляют алкоголь. Üstelik, kişiler, и çok, употребляют также курят. Курят сигареты. То есть табакокурение является одним из главных риск-факторов для развития артериальной патологии. Сигарет чехме артерия проблемлерінен себебидир. Также является риск фактором употребления жирной пищи, животного происхождения. Когда говорят, значит, о холестерине, вы тогда упоминали, значит, холестерине, в растительной пище холестерина нет абсолютно никакого. То есть в любом масле, в любом жире растительного происхождения нет ни грамма холестерина. Холестерин – это животный, животного происхождения, может быть, только. Человеческий организм сам его для себя производит. Значит, для того, чтобы каждая наша клетка, оболочка клетки состоит из холестерина. Поэтому это очень важный hücrelerimizden ötürü o çok важный элемент нашего организма, без которого человек не сможет существовать. Но bunsuz, как любой другой элемент в избыточном количестве он приносит вред. Ancak bütün elementler kimi artık sayıda olduqda o artık ziyan getirir. Artık miqdarda olduqda. Повреждая сосуды и таким образом делая так, чтобы эти сосуды перестали быть проходимыми. Bu yağlar demək damarları zədələyir və o damarlarda keçmə qabiliyyətini azaldır. Нарисую. Hətta yoxa çıxarır, endirə bilir. Это обычный сосуд. Adi damardır. Arteriya damarı. Через который, значит, кровь течет из сердца другие органы. Demek, buradan, kan, ürəkdən digər, при gedir. Атеросклерозе. Атеросклероз заманы. Значит, в стенке сосуда образуется бляшка. Damarın, divarlarında, bax, belə bir, которая yırtıq mı deyim, tutulma. Суживает сосуд. Yani, damar, daralır. Соответственно, гораздо меньше кислорода и питательных веществ доставляется в различные органы, и эти органы начинают голодать. Мухтәлиф үзвләре, бәдәнен үзвләрене оксигенин чатмасы азалыр, вә әмин үзвләр башлыйр нарахат. В зависимости от того, какой сосуд поражается, если это сердечный сосуд. Әгәр бу үрәк дамарыдыса, yəni, baxın, haranı, nə haranı qidavandır. Problem harada var, harada zədələnirsə. Если это сердечный сосуд, коронарная артерия, то начинаются проблемы с сердцем. O zaman ürəkdə problemlər yaranır. Если это сосуд, который питает внутренние органы, начинаются проблемы с внутренними. Əgər daxili üzvləri qidalandıran damarlardırsa, onda problemlər burada yaranır. Проблем, если поражает сосуд, который питает ноги, то есть там, где есть закупорка или суживание просвета сосуда, там всегда есть проблемы. Harda daralma varsa, damarın daralması varsa, orada mütləq həmişə problem var. Yaxşı, indi maraqlı bir şey var ki, orqanizmdə damarın tutulması üçün ən bilir rahat damarlar hansılardır? Adətən hansı orqanlara gedən damarlarda bu problem yaranır? Biri ürəkdir. Yani adeten insanlar üreyle bağlı bu problemleri yaşayırlar. Yani en çok damar harada tutulur. Значит, к нам питают какие органы питающие?
чаще всего уже пациент, когда приходит к врачу, его больше всего беспокоит, разумеется, сердце. Это чисто психологический момент, когда человек начинает болеть грудная клетка, он в первую очередь идет к врачу и гораздо больше, то есть в процентном отношении людей, заботиться о сердце, чем, допустим, если бы у него были проблемы с ногами. Это одна из причин, почему человек может запустить ногу, но если у него болит сердце, он придет к доктору, и доктор начинает уже лечить этого пациента. Тогда как к сосудистому хирургу с проблемами в ноге уже человек зачастую приходит уже в запущенном состоянии, когда уже сделать ничего нельзя. Artıq çox geç müraciət edir və xəstəliyin ağırlaşmış formasında müraciət edir. Telefon xəttində tanışımız var. Bəli, Ahirə xanım. Alo. Anaqla da var. Sizi qonaqların sağlayıram. Təşəkkür edirik. Buyurun, eşidirik. Mənim yoldaşımın 32 yaşı var. Axşamlar ayağında bu tərəfində də, bu nahiyəsində, sol tərəfdə ən çox. Ağrılar olur, ağrı ürəyinə verir, sıxıntı olur. Heç bir həkimə də getmir, yəni məcbur eləsəm də getmir. Bilmək istəyirdim, onun ən çox nədən olur? Ayaq nahiyyəsini, arxa hissəsində də, ayağına da verir. İynələrlə yatır, yəni iynə ilə, ağrı kəsici iynə ilə yatır, bir də masajla biraz o yuxuya gedir. Başqa heç cür yuxuya getmir, ağrıdan da çox əsəb, nevroz olur həmin momentlərdə. Вашего мужа нужно срочно к нейрохирургу обратиться или к неврологу? Эрнизе тәжили нейрохирурга мюраджет этмен планы. Главная проблема, когда, допустим, проблема с сосудами. Идет обескровливание тканей, то есть в ткани не поставляется достаточное количество крови. Лазаны мигдардан к ангелеп чатмар. Из-за этого, допустим, если идет разговор о ноге, да, то в первую очередь это проявляется во время движения, потому что во время движения человек, то есть организм, он потребляет больше кислорода. Когда во время сна идет разговор, то есть в спокойном состоянии у него боли, то есть это исключает сосудистую патологию сразу. Если у человека во время ходьбы болей нету, да, и когда он в спокойном состоянии, у него эти боли начинаются, то это идет разговор о, опять же, патологии позвоночника. Təşəkkür edirik xanım zənginizə görə. Çox maraqlıdır, bəs arterial problemləri hansı müayinələr vasitəsilə üzə çıxarıq? Əgər arteriyalarda bir problem varsa, bunun üçün hansı müayinələr lazımdır? Очень интересный вопрос, спасибо за него. Maraqlı sualdır, sağ olun bu sual üçün. Человек при артериальной патологии, если, допустим, к нам приходит, он говорит, что вы знаете, доктор, мне трудно ходить. Мы его спрашиваем, каким образом мне трудно ходить, потому что это может быть очень много разных причин, из-за чего. Он говорит, вот я пройду, допустим, 50 метров, и у меня уже болят вот здесь, я пока не остановлюсь, и не отдохну, я дальше пройти не смогу. Это называется перемежающая хромота. Baldırlarda ağrı başlayır və mən mütləq dayanmalıyım. Sosudov, nijnih konechnosti. Artıq bu, bəli, aşağı ətraflar damarlarının zədələnməsinin klasik əlamətidir. И потом вынужден остановиться, потому что достаточное количество крови не может пройти по сосудам. Также похолодание конечностей. Аяқларда soyuma. Кровь не поступает достаточно. Qan daxil lazımı miqdarda daxil olmadıqda ayaqlar soyuyur. Orada değişmə olur. Поэтому вот эта триада, значит, симптомов, значит, перемежающаяся хромота. Ağsaqlıq, yəni ağsaqlıq и анемия. Aşağı ətrafların soyulması və deyişmə. Bu üç əlamətdir ki, onların vasitəsilə aşağı ətraflardakı damar problemlərini aşkar etmək olar. Aydın.
Yaxşı, indi maraqlı bir şey var ki. Hələ müayinə tərəfinə gəlirik, doktorlar necə aşkar eləyir? Yaxşı. Adətən damarların tutulmasını müəyyən eləyən bir çox üsullar var. Yəni, məsələn, varikozda dedik ki, Doppler daha yaxşı şey arayır, rəngli Doppler. Arteriyalar, arterial problemlərdə burada başqa üsullar istifadə olunur. Nədir? Yəni, müayinə üsulları nədir? Bir də bir məsələ var, çox vacib bir şeydir. O üsulun müayinə ya da müalicə olmasını, müalicə üsulu olmasını insanlar qarışdırırlar. Angiografiya. Anjio deyilən bir şey var. Anjio. Yəni, bunu insanlar düşünürlər ki, anjio əslində bir müalicə üsuldu deyirlər. Amma sən demə, sən demə, həkimlər deyir ki, əzizlərim, anjio müalicə üsulu yox, məhz orada problemi öyrənmək üçün olan istifadə olunan üsuldu. Doğrudur mu bu? Значит, в первую очередь, когда, ну, начинается, когда человек, пациент приходит к доктору, начинается опрос пациента, когда человека опрашиваешь, потом уже идет обследование. Сосудистых пациентов достаточно легко осматривать по пульсации, которые на нижних конечностях. Если нет пульса, соответственно, кровь не поступает. Yoxsa, deməli, qan daxil, nəbz yoxdursa, demək, ora qan daxil olmur. Это условно, так сказать, нога человека. Şərti bu insanın ayağını götürsək. Biz nəbzi orada axtarırıq. Doktor, buranı deyirsiniz, yəqin ki, Budda. Doktor. Под коленом. В какой части? Мы вот здесь вот. Здесь пульсация. Нәбізің бірі бұрдадыр. Здесь пульсация должна быть. Если проблемы нет с подвздошными сосудами, здесь будет пульсация. Затем под коленом, вот здесь. Дизин алтында олмалды нәбіз. Дизин алты. И на артериях стопы. Передней и задней. Önnən və arxadan nəbz olmalıdır. В зависимости от того, где мы пульсацию не найдем, да, то есть нәбз olmadığı yerdə, значит, там проблем нет. Если, допустим, здесь под коленом, под коленом, если здесь не будет пульса, значит, проблема здесь вот между бедром и коленом. Əgər dizin altında nəbz yoxdursa, demək, problem dizlə bud arasındadır. Olan məsafədədir. Yəni, orada daha damarın hansı hissəsində problemin olduğunu bu formada tapmaq mümkündür. Bu məsələnin ən rahat, ən sadə tərəfi, eləmi? Damarın vuruşları ilə. Da, to есть, это то, что помогает врачу в первую очередь определиться. Bu ilk növbədə həkimə köməklik edən üsuldur ki, o bilsin ki, nə ilə первый этап для дальнейшего обследования – это доплерография, это ультразвук. Sonraki müayinə artıq ultrasəs müayinəsidir. Ультразвук нам показывает примерно, какой степени сужения и в каком месте. Так как, к большому сожалению, ультразвук является все-таки субъективным обследованием. Очень сильно зависит от того, кто смотрит. Müayinəsi, bəli, subyektiv bir müayinədir və onu aparan adamdan çox asılıdır. Поэтому мы зачастую сразу пациентов, которых мы обследовали, которые мы нашли эту сосудистую патологию, отправляем на КТ-ангиографию. Ona görə də biz belə xəstələri müayinə etdikdən sonra sonrakı müayinəyə yönəldirik. КТ-ангиография нам даёт возможность, значит, увидеть сосуды, как на картинке. Bu müayinədə biz damarları şəkildə olduğu kimi görürük. Наметить точное место, где есть сужение или наоборот расширение, там аневризматическое. И в зависимости от поражения и от длины поражения мы уже можем zədələnmənin спланировать операцию. Uzunluğundan asılı olaraq biz artıq cərrahi əməliyyatı nəzərə alırıq. Это будет стентирование или это будет гибридная операция, которая включает как открытую часть и стентирование. Yəni orada birləşmədir. İki əməliyyatın birləşməsindən ibarət olan гибрид əməliyyatdır. Biz o гибрид əməliyyatın belə deyək, qalan detalları barədə danışacağıq və bu barədə ətraflı indi həkimiz bildirəcək. Doktorumuz, sizinlə sualınız olarsa da işləyəcəyik. Amma indi biz davam eləsək, sözümüz yarımçıq qalacaq, fikirlər qarışacaq.
reklam fasiləsinə ayrılacaq birazdan. Yəni ən yaxşısı reklamdan sonra bu barədə ətraflı danışaq. Bir də o anjio məsələsi barədə biraz danışaraq zəhmət olmasa. Çünki bu ilə bağlı həqiqətən də bizə o qədər sual gəlir ki, insanlar o qədər bu məsələ ilə bağlı belə deyək fikir səsləndirirlər. Hə, fikirlər səsləndirirlər ki. Və bəzən də hər birisi başqasına o fikri ötürür, onu da beyni qarışır, deyir, hə, yaxşı, hansıdır görəsən, görürsən bu ilə və salam gedirəm, müalicəm eləyəcəklər. Yəni, bax, bunlardan danışacaq birazdan. Bizim bugün qonağımız Qoça İngorovkadan Yüksək Texnologiyalı Universitet Klinikasından David Kobaxedzədir. Damarla bağlı nə sualınız varsa işləyəcəyik. Qısa bir reklam fasiləmiz olacaq. Reklamdan sonra biz bütün bu mövzuya davam edəcəyik. Telefon nömrəmizdə nədir? 585-35-15 şəhər telefonudur. Tamamilə pulsuzdur. Mövzumuzda damar problemləridir. Zəng eləyin, soruşun gəlsin. Bu arada canlı filmimizin nömrəsini vurgulamaq istəyirəm. 02-585-35-15 əgər suallarınız varsa buyura bilərsiniz. Eyni zamanda qaynar xəttimizə müraciət edə bilərsiniz. Əgər siz daha rahat onlarla əlaqə saxlamaq istəyirsinizsə 055-475-5505-i də yığa bilərsiniz. İllərlə davam edən xəstəliyinə mübarizə aparırsınız? Artıq xərc çəkməyə və vaxt itirməyə dəyməz. Gedəcəyiniz tək ünvan Qoça İngorov adına. Yüksək texnologiyalı universitet klinikadır. Burada ən müasir avadanlıqlar, ağıllı robot texnologiyaları, böyük qan bankı, rəqibsiz laboratoriya və peşəkar tibb personalı sağlamlığınızın keşiyində dayanacaq. Qoça İngorov adına Yüksək Texnologiyalı Universitet Klinikasında bir çox xəstəlik tamamilə sağaldılar. Ünvan Gürcüstan, Tiflis şəhəri, Sinan Dali 9. Və qonağımız Qoça İngorov adına Yüksək Texnologiyalı Universitet Klinikasından Dr. David. Bayaq, əslində biz hibrid əməliyyatlar dedik, onlardan danışaq. Vaxtımız bəli, daralır artıq. O hibrid əməliyyatlar nədir? Bir balcı dedik əslində, qısa olaraq dedik, vaxtımız az idi. Ətraflı olaraq o hibrid əməliyyatlar kimə lazımdır, kimin ehtiyacı var o əməliyyata? Yəni bunu deyək, məsələn, evdə o problemi, hansısa problemi yaşayan insan bilsin ki, onun çarəsi məhz bu hibrid əməliyyatdır. Bəli. В первую очередь это должен определять врач, который обследовал пациента, который уже полностью обследован. По-другому его операция невозможна. Что из себя представляет гибридная операция? Это смесь как открытой хирургии, так и эндоваскулярной хирургии. Сделаю так, чтобы у вас был оптимальный результат. Допустим, для примера у человека стеноз в подвздошной артерии. Вот здесь. Артерия сюда стеноз бар. Бак бу хиссада. Вот. Но, как правило, у людей с сосудистыми патологиями нет изолированных поражений и поражается вся конечность. Если у человека, допустим, здесь воздушная артерия сужения, которое нужно стентировать, и здесь уже на ноге. На ноге. Здесь, отсюда, до подколенной артерии, у него закупорен полностью сосуд. Артах дамар птев тутулмуштур. Что мы в этом случае делаем? Нужно, если мы откроем только подвздошную артерию, то этой крови некуда будет идти, потому что у человека здесь уже все закрыто. Мы должны сделать так, чтобы здесь открыто. Burada açıq əməliyyət edək. Verhni treti bedra, atkriz bedrinu arteriyu. Orada bud arteriyasını açıq, oranı təmizləyək. Zələt, значит, bedrina, podkolenna şuntirovani, sonra buddan diz altına qədər şuntirovani eləmək. Либо собственная вена человека используется для этого. Orada ya protez, ya insanın öz venasının istifadə olunur. Sosud. Чтобы в обход вот этого закупоренного сосуда
до колена кровь доставлялась. Çünkü o zedelenmiş bütün o yerden artık kan işleyebilsin. Şuntirovka. Потом нужно будет через опять же бедренную артерию зайти в подвздошную и уже эндоваскулярно поставить здесь стенд. Тут артериясынан дахил олурук бу нахие. Поставить здесь стенд, и тогда орда у вас койрук. Полностью будет сосуды открыты на всей конечности. Ve o zaman bütün ayak boyu damarlar açılacak. То есть при длинных окклюзиях, окклюзия это что? Это закупорка. Yani, uzun, при длинных закупорках, вот допустим, при закупорке поверхностной бедренной артерии, очень сложно и практически невозможно без открытой операции, без шунтирования. Есть случаи описаны, и у нас в клинике также были случаи, когда мы полностью закрытым способом эндоваскулярным открывали вот именно такой длине артерии. Были такие случаи, но это очень редко бывает. Поэтому зачастую нам приходится все-таки открытую операцию делать для того, чтобы кровь доставить до Ondan ötürü edirik ki, qan dizaltı damarlara qədər işləsin və bütün ayağı qidalandırsın. Mən üzr istəyirəm, bu tipdə əməliyyatlar, bu tipdə əməliyyat sırf belə deyək də, deyək ki, o qucaqdan aşağına hələrdən özünü göstərən problemlərdə mümkündür, yoxsa məsələn, nə bilim, ürək ətrafında olan əməliyyatlar da bu tipdə aparıla bilir. Yəni, mexaniki olaraq, yəni, hansı da... Значит, в сердце, значит, делается, то есть гибридных операций на сердечных сосудах очень редко делается, потому что первым этапом при сердечной патологии, при патологии, делается, точнее, была, делается попытка стентировать. Orada cəhd olunur, если стентленек. При ангиографии, то есть при коронарографии, значит, ангиография идет zaman. Множественное повреждение обоих коронарных артерий, тогда пациент прямо идет на шунтировку, то есть на открытую операцию. Пациент düz, bilavası şuntirovkaya gedir. Есть случаи также, значит, когда открыто оперируют на открыто оперирующем сердце, можно я Belə hallarda olur ki, açıq əməliyyat olduqda ürəyə. Допустим, есть поражение, как ствола левой коронарной артерии, так и в дальнейшем стеноз зədəsi var, həm в левой огибающей там и нижней нисходящей ветви, да, левой коронарной артерии. Aşağı arteriyalarda идет аортокоронарное шунтирование. И после уже аортокоронарного шунтирования, потому что у него дистальное русло все-таки тоже с проблемами, то идет через шунт постановка стента. Но это уже, шунт койлыр, сонра стент так сказать, выше пилотаж. Aha. Bu şuntlamadan danışmışkən, onu da deyək ki, şuntlama nədir? İnsanlar, çox insan bu əməliyyatı keçirir, amma o əməliyyatın belə deyək də necə aparılma mexanizmindən xəbərsiz olur. Şuntlama həmin deyək ki, buradan, məsəl üçün, buradan bura qədər damarda bir tutulma varsa, o hissəni başqa bir yerdən bura gətirilən damarla keçərək, belə deyək də, ötmək əməliyyatıdır da, yəni deyək, bura bağlıdırsa, Bu tərəfdən və bu tərəfdən bir damar calanır və əlavə olaraq bir damar o prosesi bizim üçün təmin edir. Yəni, həmin ərazini qandan təmin edir. Şuntlama budur. Bir də bayaqdan danışdığımız anjiyo məsələsini gəlin bir aydınlıq gətirək. Çünki bu ilə bağlı həddindən artıq sual var. Anjiyo bir müayinə üsuldu yoxsa müalicə üsuldu? Nədir? Вы имеете в виду ангиографию, да? Ангиография, вообще слово графия является описание. Графус – это описывать, да? То есть это ни в коем случае не является лечебным методом. Графия – это не является лечебным методом. Ama çox təəssüf ki, çox insanda bunu müalicə üsuldu deyə düşünür.
Ve bunu öz-özlerinden düşünmürler. Bəzən də mütəxəssislər deyirlər ki, əgər baxaq görə səndə angiografi ilə açılır mı, açılmır mı damar deyə deyilən ifadələr var. Значит, есть такое выражение. Этот метод обследования, который нам дает стопроцентную картину того, как мы можем лечить. Нужна ли пациенту открытая операция, нужна ли пациенту эндоваскулярная операция, либо гибридная операция. То есть знать, что можно сделать с пациентом для того, чтобы его здоровье, чтобы улучшить. Üsulu daha seçsə daha yaxşı olar. Yəni orada damarın vəziyyəti barədə sizə məlumat verir ki, o damar stend ilə açılacaq damardır, o damar şunutlama ilə aradan qaldırılacaq problemlərlə üzləşib. Yəni nədir? Orada problem nədir? Sadəcə ora bir xəbər verən üsuldur angiografiya. Anjio filan kəs getdi, anjio elətdirdi. Həkim dedi ki, gətir görək bir anjio ilə açılır mı? Baxaq, açılmasa əməliyyat eləyərik deyə danışırlar. Ancaq bu doğru deyil. Artıq bugün doktor onu vurguladı ki, bu ifadəni işlətmək doğru deyil və insanlar da angiografiyanı belə deyək, müalicə üsulu deyildi, müayinə üsulu olduğunu bilmədilər və doktor yaxşı vurgulur ki, elə sözün özündən də görsəz ki, grafiya sözü varsa burada, deməli ki, bu müayinə üsuludur. Diaqnozun qoyulması üçün istifadə olunan bir üsuldur. Biz bayaq interaktivdə bir sual vermişdik izləyicilərimizə ki, duz damara zərər verərmi? Yediyimiz duz, yeməkdə yediyimiz duz. Zərər verəmi? Faizlərə baxaq. 46% deyir ki, bəli. 38% deyir, xeyr qalanlar deyir ki, biz bilmirik, doktor bilər. Sasudam napremoyu sol nevridit. Damarlara bir vasitə duz təsir etmir, ziyan vermir. Соль является веществом, которое удерживает воду в организме, тем самым повышая кровяное давление. А уже повышенное артериальное давление является 100% риском для развития сосудистых заболеваний. Поэтому соль, как таковая, напрямую на сосуды не влияет, но удерживая жидкость в организме, повышая кровяное давление, увеличивает риск сердечно-сосудистых заболеваний. Поэтому скорее ответ «да», чем «нет». Прямого воздействия нету, а вот опосредованное есть. Bir avasitə təsiri yoxdur, ancaq belə dolayısıyla təsiri vardır. Deməli, bizim vaxtımız yavaş-yavaş yekunlaşır. Şurada nə qədər var? Az qalıb. Biz verilişin əvvəlində belə bir viktorina elan eləmişdik ki, oktyabrın 22-sində Ankara Teatrı gəlir Bakıya və Keloğlan müzikalı təqdim eləyəcəklər və biz belə bir sual verdik ki, dib üzrə ilk dəfə Nobel mükafatı əldə eləyən mütəxəssis kimdir, alim kimdir? Bunun cavabından bizə zəng vurub deyən, Facebook səhifəmizdən yazan, nə bilim, Instagramdan yazan, bizə bütün əlaqə vasitələrindən bildirən kimsə bizdən hədiyə qazanacaq. Hədiyə də həmin müziklə 2 nəfərlik bilet olacaq. Əgər övladınız varsa və Keloğlan Azar Keşidirsə, gedirsiniz, o Keloğlan, o da o. Bu, belə deyə də, müsabiqəndə davam etdirəcəyik. Nəzərinizdə olsun, bunu xatırladaq. Və bugün qonağımız Qoça İngorovanın Yüksək Texnologiyalı Universitet Klinikasından David doktor idi. Bizim ürəklə, damarlarla, arteriya ilə, vena ilə bağlı suallarımızı cavablandırdı. Sizin suallarınızı cavablandırdı. Və çox önəmli orada detallar açıqladı. Həm müalicəsi ilə bağlı, həm müayinəsi ilə bağlı, həm xəstəliyin özü ilə bağlı. Və son olaraq tamaşaçımızın sualı var, onu doktorumuza ünvanlayaq. Doktor, bir tamaşaçımız soruşur ki, bir neçə ay öncə stent qoyulub ürək damarlarına birinə, 2 ay yaxşı olub, 2 aydan sonra stent yenidən tutulub və hal-hazırda özünü pis eləyir. Bilmək istəyir ki, növbəti dəfə stentin açılması üçün nə inəyəcək doktorlar? Yəni, açılmalıdır mı ümumiyyətləmiz? Stent sərcə. Bəli, ürəkdə. Значит,
Все зависит от того, в каком состоянии другие остальные сосуды и какие симптомы у пациента. Дигер дамарларын не вазиятте олмагынан чок шей аслыды. С тромбоз стента. Если, допустим, после стентирования всегда встает, если идет вопрос о тромбозе, всегда встает вопрос об открытой операции. Yani eğer tromboz tehlikesi varsa hemşe açık ameliyattan söhbət gedir. Каждый конкретный случай должен решать кардиохирург. Her konkret halda кардиохирург özü cerrah özü üsulu təyin etməlidir. И на основании консилиума должно принять решение, исходя из интересов пациента. Консилиумдан sonra pasiyentin maraqlarını nəzərə alaraq qərar qəbul edilməlidir. Belə. Yəqin ki aydın oldu. Mən bir daha bizə zəng vuran, izləyən, fikir bildirən, mesajını yazan hər kəsə təşəkkürümü bildirmək istəyirəm. Əgər hansısa sualınız olarsa, nəsə öyrənmək istəsəz, ya da müraciət edib birbaşa müayinədən keçmək istəsəz, xidmətlərdən yararlanmaq istəsəz, 055-475-5505 nömrəsinə WhatsApp-na yaza bilərsiniz probleminiz barədə və əlaqə vasitələrinizi qeyd edə bilərsiniz. Bugün bizim qonağımız Gürcüstandan, Tiflisdən Qoça İngorovqadan, Yüksək Texnologiyalı Universitet Klinikasından David Kobaxidze idi. Damar mütəxəssisi, damarların tutulması, səbəbləri, açılması, aradan qaldırılması, əməliyyatı hamısı ilə bağlı suallarımızı cavablandırdı. Növbəti verilişlərdə inşallah qonağımız olarsa daha detallı digər məsələlərdən danışacağıq. Və belə, vaxtımız yekunlaşır. Özünüzü qoruyun, damarlarınızın qədrini bilin, çünki bütün orqanizmə qida verən, yaşadan olar da əslində, bütün orqanizmi. Adətən insanlar mühərrik olaraq ürəyi görürlər, amma o ürək nə qədər çalışsın, onu ora daşıyan, qanı daşıyan, oksigeni daşıyan damar işləməzsə, tutularsa, o orqan heç nəyə yaramayacaq, ümumiyyətlə, orqanizm bir şeyə yaramayacaq. Özünüzü qoruyun. Bir sözlə, özünüzə yaxşı baxın, bizə ayrılan vaxt yekunlaşdı. ARB Net TV-də yaşamaq gözəldirin vaxtı bitdi, ancaq ARB davam eləyir, bizi izləyin, sağ olun.